Microsoft-un qurucusu və qlobal güclərə yaxınlığı ilə seçilən Bilqis koronavirusla bağlı təhlükəli proqnoz verib. Publika az xəbər verir ki, Geyz hər 20 ildən bir dünyada koronavirusa bənzər epidemiyaların yayılacağını bildirib. Finansiy Teimiz nəşrinə danışan Bilqis əvvəlki illərdə epidemiyaların Bəşəriyyətin ən böyük problemi olduğunu deyib. Qoronavirus insanların yaşadığı ən böyük hadisədir. Bu epidemiyadan dövlətlər dərs götürəcək. Bununla öncədən xəbərdarlıq verən sistemlər də həyatımıza daxil olacaq. Əgər qabaqlayıcı tədbirlər əvvəlcədən görülsəydi, bu gün trilyonlarla dollar xərcləməyə lüzum qalmayacaqdı o bildirib. Bilgeis öncədən xəbərdarlıq verən sistemlər dedikdə insan bədəninə yerləşdiriləcək çipləri nəzərdə tutur. Məlumatlara görə Bilgeis fondu uzun illərdir viruslara qarşı çiplərin hazırlanması üzərində işləyir, lakin bununla bağlı əks iddialar da var. Belə ki, bədəninə Çip yerləşdirilmiş insanı hərəkətlərindən tutmuş hislərinə qədər idarə etmək mümkündür. Həmçinin kənardan çipə ötürülən əmrlə həmin şəxsə istənilən şeyi etdirmək olar. Koronavirusun yayılmasından sonra bu haqqda çox müzakirələr aparılır.